Ve Ali Başkomandan kişisi tarixində gələndə məni dərhal Müdafiə Naziri Zakir Həsənov, Başkərgə rəisi Əzməndin Sadıqov və 1-ci Ordu Korpusunun komandiri Hikmət Həsənov çağırırlar. Aprel döyüşləri və vətən müharibəsi iştirakçısı, ehtiyatda olan kapitan Elmar Allahverdiyev, tərtər hadisələri zamanı ordumuzun başına gətirilənlər haqqında kanalımıza geniş müsahibə verib. Müsahibə zamanı Elmar Allahverdiyev 2016-cı ildə baş qərargah rəisi olmuş Nəcməddin Sadıqovun ona Prezident İlham Əliyevə yalan məruzə etməsi üçün verdiyi tapışırıqlardan əməl etmədiyinə görə isə daha sonra başına gətirilənlərdən danışıb. Və Müdafiə Naziri, ay cənab prezidentlə bu forumda görüşürsünüz, əlini sıxmaq olmaz, belə-belə. Və ondan sonra baş qərargə rəisi və Hikmət Həsənov ondan ayrılandan sonra Müdafiə Naziri, mənə çəkirlər kənara. Bir vərəqdə 5 cümlə, 4-5 cümlə Seyid Sultan almışıq, ən əlverişli yüksəklər götürmüşük, belə olub, düşmən əlin vertolyotla hücuma keçdi vermədik. Plan elədi, eləmədik. Yəni biz belə döyüşün hətta fonu belədir, hər şey dəyişib. Düz oldu dedim. Səmimi deyəcəm oldu dedim. İndi başqa rəqəb rəisidir. Biz ki, orada sırasında da tək tük insan onun sözünə atqaz gedir. Ali Başkomandan qəfil otağa girdi. Komanda verdim. Tam səmimi deyəcəm, o deyirəm, əl sıxma məsələsi. Hətta şəxsiyyətimi çatdırma yadımdan çıxıb. Allah hamd olsun. Bir anda yadıma düşəndə özümü itirdim. Maşallah, şəxsiyyət hamısı beton kimi. Dedim, çıxacaqlar indi əlinizə, problem çıxar. Cənab prezident özü bax çıxışını etdi. Ondan sonra kameraman otağı tərk etdi bizlə şəxsi. Yəni, kamera düşməsin deyə təsəvvür edin. Kimin nə çətinliyi, nə problemi. Və qəfil kimin nə sözü var mənə. Deyəndə, siz demin, mən həmən əlimi qaldırıb ayağa durmalıyam və bu deyilənləri mərz etməliyəm. Mən otaq müddətində qərar verdim ki, demək olmaz. Yəni, mən zabit ölkə başından alada bilmərəm. Sədə konkret. Mən bunu demədim. Artıq ondan anladım ki, mənim 17-li həyatım bununla da bağlandı. Və Ali Başkomandan gedəndən sonra bu dediyim Nəcməddin əlini belə yerlədi və mənə nalayıq bir söz dedi. O sözdən sonra dəqiq bildim ki, mənim artıq kariyerim bitdi. Burada da bitdi. Cənab Ali Başkomandan görüşdən sonra iyun, hə, bunlar mənə artıq başladılar nəyə, təzyiqə? Nə? Seyid Sultan əməliyyatını pozalmaz, sən etmirsən. Bəli, deyirəm ki, niyə? Sən keçməmsən ona görə. Deyirəm ki, ərazi təmizlənməyib. Deyir, təmizlənib. Bu təzyiqlərdən hiss elədim ki, elə o Nəcməddin Sadıqovun barmağı yadıma düşdü. Ki, budur məsələ, başlayır.